Biz bəzən yayda istirahət üçün rayona gedirdik. Çoxdan ilki şəhərə köçmüşdük. Hardasa 5-6 il olar. Yadıma gəlir. Hələ şəhərə köçməmişdən əvvəl, rayonda qalarkən qaldığımız evə çox da uzaq olmayan bir ev var idi. Biz dağın ətəyində idik. O ev isə yuxarıda idi. Dağın arxası isə böyük bir qəbir산lıq idi. Hər gecə oradan qəribə səslər gəlirdi. Qışqırıq səsləri idi. Amma heç kəs cürət edib o evə gedə bilmədi. Səhərlər isə heç bir səs gəlmirdi. Yayda istirahət üçün yenidən rayonumuza qayıtmışdı. Qohumlar, qonşuları gördük. Onlar üçün çox tərkmişdim. Nə də olmasa, neçə illər idi görüşmürdük. Mən gözüm açandan onları görmüşəm. Bir-birimizlə çox yaxın idik. Təbii ki, orada dostlarımız da çox idi. Bir gecə dostlarımla söhbət edirdik. Söhbət necə olduysa o evdən düşdü. Hər gecə səslər gələn o evdən. Öz aramızda dedik ki, bəlkə gedək baxaq. Orda nə var olur hər gecə. Mən bunu əslində yaxşı fikir olmadığını dedim. Onlar isə məni bir qorxaq kimi qələ saldılar. Məcbur olub qəbul etdim. Amma öz içimdə nəyinsə pis bir şey olacağını bilirdim. Getməmək üçün bir bəhanə tapa bilmirdim. Saat gecə 2 olardı. Hətta çökməlirdi. Öz aramızda söhbət edər-edər bəlkə ruhlar, ya da cinlərdir ordakılar danışaraq o evə tərəf yaxınlaşırdıq. Bu danışıq məni daha da vahimələndirirdi. Nəhayət, gəlib qapının ağzına çatdıq. Evin pəncərəsinin şəlləri sınaq-sınaq idi. Qapısı isə çürümüşdü. Məni qorxaq kimi tanamalarını istəmirdim. Cibimdən balaca əl fənərimi çıxartdım. Qorxsam da bunu onlara bildirməmək üçün əlimdən gələni edirdim. Bəzən ortaya gülməli söhbətlər belə atırdım. Qapını tələdim. Öz özünə təsgələdim. Birinci çəriyə göz gəsdirməyə başladım. Öz özümdə bunun böyük bir axmaqlıq olduğunu düşünəşirdim dərsi bütün toz idi. Hər tərəfdən örümcək toru birləşirdi. Döşəmənin bəzi yerləri çürümüşdü. Aydın görsənərdi ki, burada inlərdir, heç kim yaşamayır. Ev çox otaqlı və böyük idi. Amma bizim evdən baxanda o qədər də böyük görünmürdü. Biraz addınlamışdıq ki, otaqdan gələn səs hamımızı qorxutdu qapını küləyin bağlaması isə bizdaha da heyecanlandırdı. Əlimizdəki əl fənərlərinin batareyaları get-gedə zəifliyirdi. Birazdan tam sönəcəklər. Səs gələn tərəfə getdik. Onlar mənim arxamda idilər. Bura gəlməklərinə peşman idilər, amma mənə bildirmirdilər. Mən isə bunu onların üzündəki ifadədən hiss edə bilirdim. Bir az getmişdik ki arxamda bir səs eşitdim. Çıltıcı. Belə bildim, dostlarımdır. Öz aralarında danışıırlar. Çevrildim. Heç kəs yox idi. Hara getmiş olardılar? Qarşıma çevrildim. Gözləmə inanmadım. Qarşımdan biri qapıdan otağa girdi. Çox qorxdum. Sonra düşündüm ki dostlarımdan bir idi. Otağın qapısından içəri təsə girmişdim ki, görəcəyim mənzərə məni şoka saldı. Qapının düz ortasında dayanmışdı. O isə düz qapağımda, qaranlıqda gözləri parparlayan bir boyu 2 metr bəlkə də o lardı. Üzü, əlləri qan içində mənə baxıb nə isə deyirdi əsəbi halda. Ağzını açaraq qəribə formada düz üstümə gəlirdi. Qorxundan titrəsirdim. Əlləyəm tutulmuşdu. Geri-geri addımlayırdım. Kiməsə dəydim. Ağlım başımdan çıxdı. Bir anlıq dostlarımı unutmuşdum. Sanki həyatımın son saniyələrini yaşayırdım. Arxaya, qurxa, qurxa çevrildim. Dostlarım idi. Onlar da elə bil kimisə görmüş kimi dənzələri ağpap idi. Dördümüz də qışqırmaqə başladık. Özümüzü pəncərədən bayırat qoladık. Və arxamıza baxmadan qaçdıq. O qədər sürətli qaçırdık ki 20 dəqiqəyə getdiyimiz yolu 5 dəqiqəyə qaytırdıq. Bəhləmizə çatmışdıq. Bir az özümüzə gəldik. Üş başımız pis gündə idi. Qolumuz, qıçımız sıx sıx olmuşdu. Yəqin pəncərədən tullananda olub. Deyəsən, üçümüz də eyni şeyə görmüşdük. Qorxumuzdan keçəliyəciklə -keçəliyə danışırdıq. Ora getmək böyük bir axmaldıq idi. Hərə öz evinə getdi. O gecə heç yata bilmədim. Səhərə yaxın Saat 5-də. Gözümə yuxu girmişdi ki, yuxuma girən yenə o varlıq məni yuxudan ayırdı. Yuxum qaçmışdı. Hava tam açılmamışdı. Yata bilməzdim. Çünki gözüm hər yunanda onun başının üstündə sədirdi. Nəhayət ki səhər açıldı. Yeməyimi yəndəndən sonra dostlarımın yanına getdim. Dostlarımızın birinin evinin qabağında təcili tibbi yardım maşını var idi is oraydı. O nöqcə maraq qorurdu. Bədəni göm-göm olmuşdu. Anatasından soruşanda nə baş verib? Bilmirəm, yatmışdı durandan sonra yerə yıxıldı. Gözüm evlərinin pəncərəsindən çıxdı. Həmin o üz idi mənə baxan. Bəlkə qorxumdan xəyal görürdüm. Sonradan qoşuluqdakı axsaqqallardan öyrəndik ki Orda əvvəllər üç qardaş yaşayırmış. Həmişə daval yerlərmiş. Axırda üçü də birlərini davaların birində qəfəsəsinə öldürüb. Ona görə hər gecə orda qışqırıq səsləri gəlir. Xəbərsiz günü öyrənirik ki, Qəsxanə apardı mə dostumuz itib. Qonşular onun o evə getdiyini dedilər. <laughs> Hamı sonra getdik. Bu səfər, təkcə deyildik. Kənd zəmanətində ora yağışmışdı. Evə girəndə düz yerə uzanmışdı. Yanına yaxlaşdıq. Ağlayıb ağlaya. O burdadır və məni getməyə qoymur. Otaqlara baxdı. Hamısı boş idi. Onu bir axıqına aparıblar. Böyük ehtimal psixologiyası pozulmuşdu. Qəd ona təcili göstərirdi. Niyə məs ona? Bunu bilmirəm. Üç dost bizdə hər şey normal idi. Mənim üçün yay bitmişdi. Artıq evə qayıtmaq vaxtı idi.